Hadisə Şəkinin Fətəli Xan Xoyski küçəsi ilə Babanlar küçəsinin kəsişdiyi ərazidə qeydə alınıb. Qəza zamanı Həmidli Şükür Elxan oğlu idarə etdiyi 55 BN036 dövlət nişanlı VAZ-2106 markalı avtomobillə Babanlar küçəsi ilə hərəkətdə olarkən Şəki sakini piyada Musayeva Çiçək İsmail qızını vurub. Nəticədə piyada müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alan şəxs dərhal Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə xəstə sol ayağının aşağı ətrafının daban oynağını təşkil edən sümüklərin açıq sınığı və sinir damar dəstinin tam zədələnməsi xəsarəti ilə xəstəxanaya daxil olub. Xəstənin vəziyyəti orta ağır hesab edilir. Hadisə yerinə yaxın ərazidə yaşayan sakinlərin sözlərinə görə onlar mütəmadi olaraq belə təhlükəli hallarla üzləşirlər. Bu hadisə birinci hadisə deyil burada. Burada həmişə bütün toy kərvanları bu zonadan keçir. İstəyir məktəb vaxtı olur uşaqların, ondan sonra cəmaatın işdən gələn vaxtı olur. Həmişə də bütün kərvanlarda o cavan uşaqlar burada belə avtoşluq edirlər. Polisdən verilən məlumata görə hadisəyə səbəb ilkin olaraq sürücünün sürət həddini aşması və idarə etməni itirməsi səbəbindən baş verdiyi ehtimal edilir. Faktla əlaqədar Şəki şəhər rayon polis şöbəsi tərəfindən araşdırmalar aparılır. Qəzanın dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Ruslan Hirayev, Rasim Salehli, Cavad Mustafazadə, Kanal S xəbər.